Salam, müharibəyə hazırlaşdırılmaq əvəzinə erməni ilə sülhə hazırlaşdırılan Mübariz İbrahimov kimi minlərlə şəhidi olan sülhsevər və qeyrətli xalqım. Allah gördü ki, yatmışıq dedi, bir zəlzələ göndərin bu xalqa, bəlkə ayla. Amma necə yatmışıqsa, zəlzələ də bizə kar eləmədi. İndira Gandinin dediyi bir söz yadıma düşdü. Bir xalq yatıbsa, onu oyatmaq asandır. Bir xalq özünü yatmış kimi göstərirsə, o xalqı oyatmaq mümkün deyil. Qoy yataq da! Yaxşı da, nə olub? Yatmaq dedim, yadıma nə düşdü? Bu günlərdə Milli Məclisdə həmişə yatan, aylanda da ağzına gələni danışan mini deputatlar bumerangla bağlı hiddətli çıxışlar ediblər. Cənablar, dedim axı, çox da şey eləməyin. Qaşındız, qaşıdıq. Siz bizim verilişləri senzuradan keçirməkdənsə danışdığınız sözləri rastamoşka edin ki, sonra gömrük məntəqəmizdə ilişib qalmayasınız. Sizin haqqınızda bumerangda gedənlər bizim təxəyyülümüzün məhsulu deyil. Bunlar sırf mediada sizin haqqınızda gedən yazılardır. Əgər bilmirsinizsə, deyim, verilişin adının bumerang qoyulmasının da səbəbi elə məhz budur. Necə deyərlər, bumerang effekti. Mən onu darmada eləyəm. Əcəb eləyəcəksən. Əşin olub belə özündən çıxmışsın. Görürsən də. Bir səbir elə görə. Müxtəsər, gələk bugünkü bumerangın mövzusuna. Bugün sizə var dövləti Azərbaycana darlıq edən, buralara sığmayan, onun üçün də xaricə üst tutub, orada yerbəyer olan, vətənpərvər, xalqına xidmət edən kasıb məmurlardan danışacaq. Avropanı fəth eləmək məsələsini bizim məmurlar deyən səhv başa düşüb. Bu millətin sülhə hazırlaşdırdıqları balalarının boğazından kəsib, Çexiyada, Avstriyada, İngiltərədə var dövlət yığan bizdən olub bizə oxşamayanları sizə təqdim edirik. Yeri gəlmişkən, verilişin ərsəyə gəlməsində göstərdiyi informasiya dəstəyinə görə jurnalist həmkarımız Cavanşir Həsənliyə təşəkkür edirəm. Başlayaq mı? Başlaya bilərik. Əslində bu toponluğumuzu topu 20-lik, top 30-luq da eləmək olardı. Çünki bu siyahıya düşəcək Cahangir Hacıyev, Abil Məhərəmov, Eldar Mahmudov, Hacı Allahşükür Paşazadə kimi elə bu günlərdə bir partiya ölüb, sonradan Əzrail ilə yüksək səviyyəli danışıqlara gedərək dirilən Fazil Məmmədov kimi o qədər xalqın pulunu xarici daşıyanlar var ki. Neysə, belə riskli şeyləri yada salmayaq, kişinin ruhu şad olsun. Allah ona da rəhmət edir. Kişi ölməyib hələ. Amma dedim, adı indiyə kimi toponluğa düşməyənləri də yad edək. Bir həmin, bircə onu yuxudan oyat, yoxsa deyilənləri eşitməz. Rıza! Rıza! Deputatlarımızın böyük biznesləri olması məlumdur, amma bu biznesi xaricədə daşıyan deputatlarımız az deyil. Bir zamanlar mətbuatda deputatlarımızdan birinə aid olan şirkətin sənədləri yayımlanmışdı. Söhbət Çexiyada vaxtilə deputat Adil Əliyevə, hazırda isə qardaşına və onun ailəsinə məxsus West End Center şirkətinə aid sənədlərdən gedir. Beləliklə, 10-cumuz deputat Adil Əliyevdir. Jurnalist Cavanşir Həsənlinin Adil Əliyev araşdırması ilə bağlı şirkətə aid 57 müxtəlif sənəd incələnib. Adil Əliyevin Çexiyada biznesi barədə mətbuatda əvvəllər də yazılıb, amma deputat bir qayda olaraq iddiaları təkzib edib. Qardaşının biznesi ilə əlaqəsi olmadığını, bu sahədən uzaq olduğunu deyib. Sənədlər isə onun vaxtı ilə Çexiyada biznesinin olduğunu, 2016-cı ildə biznesinin qardaşının ailəsinə devretdiyini göstərir. Düzdür, Çexiyada biznesə başlayanda o deputat deyildi, amma polis orqanlarında heç də kiçik vəzifə tutmurdu. Həmin ərəfədə o Kickboxing Federasiyası prezidentliyinə yenicə seçilmişdi. Beləliklə, sənədlərdə qeyd olunduğu kimi Adil Əliyev və ortaqları 2001-ci ildə Çexiyada öz biznesini qurmaq üçün bu ölkədəki yerli şirkətlərdən birini satın almaq qərarına gəlir. Danışıqlar o zaman Karl Varnın Kral Yiriho küçəsi 31 ünvanında yerləşən Hasval şirkətinin sahibləri ilə aparılır. Çexiya Ədliyyə Nazirliyində 252-299-66 sayılı lisensiya ilə 8 dekabr 1998-ci ildə qeydiyyatdan keçmiş şirkətin sahibləri isə ikisi etnik mənsubiyyət baxımından erməni olmaqla 4 Rusiya vətəndaşı olub. Valter Baqdasaryan, Asmik Tovmasyan, Sergey Masiçuk və Mikhail Yermalayev. Baqdasaryan və Tovmasyan hər biri 40%, digərləri isə hər biri 10% olmaqla paya sahib olublar. 2001-ci ilin iyununda Adil Əliyev, qardaşı oğlu Ruslan Əliyev və digər kampanyonu Rusiya Federasiyası Dzerjinsk şəhəri 1-ci mikrorayon 35-91 ünvanı qeydiyyatda olan Olga Krasovskaya Hasval şirkətinin sahibləri ilə razılaşma əldə edirlər.
Yeni Kampanyonlar adından Oleg Krasovski şirkətin sahibləri ilə 8 iyunda alqı-satqın müqaviləsinin bağlanması, notarial proseslərinin aparılması üçün Rusiya paytaxtındakı Melniçenko notarial kontorunda bir araya gələrək Karlov Varadan gələn vəkil Roman Şlehtiyə etibarnamə verilər. Bundan 4 gün sonra, yəni iyunun 12-sində şirkətin yeni təsisçilərə devredilməsi barədə notarial müqavilə imzalanır. Avqustun 20-lində şirkət yeni ünvan göstərilməklə reyestr xidmətinə yenidən qeydata təqdim olunur. Sənəddə göstərilir ki, Hasval bundan sonra West End Center adlandırılacaq. Sentyabrın 6-sında isə Adil Əliyev və qardaşı oğlu Ruslan Əliyev Baqdasaryan və şəriklərindən notarial müqavilə satın alınan şirkətdə pay bölgülərinin müəyyənləşdirilməsi, eləcə də müvafiq sənədləşmənin aparılması üçün Moskvada vəkil Şlehtiyə etibarnamə verirlər. 26 sentyabrda şirkət Ədliyyə Nazirliyində yenidən qeydiyyata alınır və Olga Krasovskaya 50%, Adil və Ruslan Əliyevlər isə hər biri 25% paya sahib olurlar. Şirkətin yeni ünvanı Karlovy Vary Zahradny 616 1 olaraq göstərilir. Onun idarə olunması isə Çexiyada yaşayan Azərbaycanlı Fəxrəddin Mirzoyevə həvalə olunur. 2004-cü il yanvarın 8-də şirkətin yeni kampanyonlar tərəfindən alınması prosesi tam başa çatır. Keçmiş sahiblərinə bu müddətdə 298.000 ABŞ dolları ödənilir. Ödəmə ilə bağlı 8 yanvar 2004-cü il tarixli notarial sənəddə Ruslan Əliyevin imzası olsa da aydın məsələdir ki, bu ödəmə digər təsisçilərin iradəsindən kənar olmayıb. 2004-cü il yanvarın 4-də Olga Krasovskaya şirkətdən ayrılır. Şirkət bütünlükdə Adil və Ruslan Əliyevlərə aid olur. Həmin il martın 30-da şirkətdə yenidən pay bölgüsü aparılır və Adil və Ruslan Əliyevlər hər biri 50%-lik paya sahib olurlar. 2005-ci ildə Adil Əliyev deputat mandatı alsa da biznes fəaliyyətinə davam edir. 2005-ci ildə şirkətə Karlovy Vary sakini Roman Stanov müdir təyin olunur. 2010-cu ildə Ruslan Əliyev özünün 50%-lik payını Yunan Kiprinə aid Ara Holding Limited şirkətinə satır. 2011-ci ilin maliyyə hesabatına görə şirkətin mal varlığı 17 milyon, 2015-ci ildə isə 20 milyon krona yaxın olur. O zamanki kursa 1 milyon dollar civarında. 15 yıl 2012-ci ildə Adil Əliyev öz hissələrini Aybəniz Əliyevanın adına keçirir. 2016-cı ilin aprelinə qədər Aybəniz Əliyeva şirkəti Ara Holding-də şərik idarə edir. 2016-cı ilin aprelin 7-sində Adil Əliyevin qardaşı Allahverdi Əliyev və onun həyat yoldaşı Tamar Əliyevə şirkətdə pay sahibi olurlar. Eyni zamanda Ara Holding ortaqlığı tərk edir. Bu şirkətə aid hissələr yenidən Ruslan Əliyevə keçir. Yox, mən cavab vermək istəyərdim, ancaq bununla bağlı mənim şəxsi həyatımdan bağlı olan məsələləri hesab eləyirəm ki, belə ictimaiyyət üçün. Mən belə deyək, sizinlə bağlı yanlış məlumatlar gedə bilər məlum, amma siz buna açıqlama versəniz, ictimaiyyətə də... Mən indi istəmirəm açıqlama verim, çox adam istəyir mənlə bundan bağlı açıqlama alsın. Mənlə bağlı, əgər nəsə bir şikayət varsa, bu dövlətimizin qurumları var, prokurorluğu var, məhkəməsi vardır, dövlətimizin xüsusi xidmət orqanları vardır. Bu üçün də müraciət eləsinlər, dövlətimizin də adiyyəti qurumları bununla bağlı istədiyi qərarı qəbul edib. Mənimlə bağlı bir günahım varsa, təbii ki, mən də bir millət vəkili kimi cəzasını çəkməyə hazır.